Salam değerli dostlar, değerli izleyiciler, hamınızı hoş gördük bu günləri. Binə qəsəbəsində sizlere çox gözəl, möhtəşəm, səliqəli, ətrafı yaşayışlı olan gözəl bir həyət evimizin çəkilişinə gəlmişik. 3 otaqlı, qiyməti 49 min real alıcıya qəşəng də endirmə olan mükəmməl həyət evimizdir. İnşallah sona qədər baxıb kanalımızı bəyənməyi, abunə olmağı da unutmayın dəyərli dostlar. İnşallah sənədlərini də deyim, fərdi yaşayış üçün verilən çıxarış sərəncamıdır. Məktəbə çox yaxındır. Bütün kommunalları hamısı hazırdır. Real alıcıya indirim var. Qiymətə önəm verməyin. Yəni mən deməyimə baxmayın dostlar. İndi daxil oluram. İnşallah evimizin həyətini və evin içini sizlərə göstərəm. Yəni çox böyük uzun video olmasa da amma sizlərdən xahişim budur ki, like eləyək, abunə olaq, dəstək olaq. Buyurun keçək. Deməli dəyərli dostlar, bax daxil oluram evimizin həyətinə. Bismillahirrahmanirrahim deyirik, keçirik həyətə. Ya Allahın adı. Həyətinə bir dənə maşın daxil olunur. Belə göstərim sizə. Darvazası açılır evin çöl hissəyə. Həyətinə maşın daxil olunur. Özü də boyha boy açılır darvaza. Suyudur, qazıdır, işıqıdır, hamısı var. İndi həyət yağış yağır. Dünəndən neçə gündür aramsız yağan yağışlar. Ha. Evet. Dövlət suyu gəlir dostlar, onu bildireyim. Gördüyünüz kimi az da olsa yavaş-yavaş indi artacaqdır. Günün gün orta çağıdır. Evimizin həyəti bacası, evimizin içinə daxil olunacaq. Qoy ətraflı sizlərə göstərim. Qiyməti 49 min real alıcıya da endirim olunacaq. Keçirik evimizin içinə. Ev yerdən kürsülüdür. Deməli, bax belə bir koridor sistemli olan evdir dostlar. Koridorumuz var. Səliqəli mətbəximiz var, qəşəng, necə lazımdır. Ətraflı göstərirəm. Bax evin ən əsas yerləri var. Tinləri göstərirəm. Qupqurudur. Evin üst tərəflərini göstərirəm. Bir dənə çatı patı yox. Səliqəli, ətraf yaşayışlı, qolum qonşulu, həyətinə baxan belə bir gözəl yeri var. Keçdik digər otaqlara. Bax, üst hissələri göstərirəm ki, dostlar, evdə heç bir çat-pat yoxdur. Bax, sizlərə tam geniş formada. Bura bizim bir yataq otağımızdır, geniş, səliqəli, normal qaydada. Pəncərəli, duzlu pəncərədir. Arxasında da yəqin ki, yeri var. Bəli, arxasında da yeri var, işıqlı deyib, bax göstərirəm sizlərə. Bax belə bir yerdir, ay maşallah. Qardaş əkib biçib o. Xeyirli uğurlu olsun inşallah, düşərli olsun. Da həyətdə olan evdə onlar yekə evlərdir. Qiymətləri bahadır dostlar elə evlərin. Elə evlərimiz də var satdıqda. Bax bura evimizin zalıdır. Gördüyünüz kimi qəşəng, geniş, iri bir zaldır. Səliqəli. Elə aboyun vurulmamağı əslində çox gözəl bir şeydir dostlar. Nəyə görə? Çünki aboy öz zövqünüzə uyğun olaraq istədiyiniz aboyu vura bilərsiniz. Bax buradan da girdik bir otaqdır. Buranın da pəncərəsini açacağam. Görün, baxın. Bax buradan birbaşa nar ağacı var. Burada nar ağacı var. Bax bu uduşdur. Niyə əli atdın, lıp qopartdın. Buradan da yedin. Zarafat edirəm, arada bir deyib gülmək də lazımdır dostlar. İnşallah bax belə bir gözəl evdir. Mütləq belə bir ev axtarınlar. YouTube kanalında Sultan Ofis yazsınlar, gəlsinlər baxsın. Niyə də ki dostlar, sizə qismət olmasın belə evlər? Niyə? Xeyirlisi ilə inşallah gəlin götürün də. Yəni Allahın izni ilə belə gözəl evlər məhz oy oy oy, hə sizin də olsun. İnşallah xeyirlisi Allah'tan mükəmməl, geniş, bax belə bir iri, tavanı hündür ev axtaranlar qiyməti 49 min. Asfalt yolun üstündə, məktəbin yanında hazır gir, yaşa evdir. Suyu var, qazı var, işığı var, qiyməti 49 minə. Yəni mükəmməl. Qiyməti də ucuzdur yəni. Alıb kiraya verməyə də dəyər. Bu dəqiqənin özündə belə yerlərin kirası 350-400 manat arasındadır. Niyə? Məktəbi düz yanıdır ona görə. Dostlar, baxın hələ evin görünüşünə, fiqurasına. Qəşəng evdir. Real alıcılar buyursunlar, ətraflı əlaqə saxlasınlar. Nömrələrimiz səhifədə mövcuddur. Xeyirlisi də Allahdan inşallah.